Salam hörmətli izləyicilərimiz. Yeni Romanıda Akasiya Şadlıq evinə yaxın, Naxçıvan marketin yaxınlığında yerləşən 3 sot torpaq sahəsinin içində inşa edilmiş 2 mərtəbəli həyət evi sizə təqdim edirəm. Belə geniş həyəti var. Evin arxasında da bağ üçün sahə saxlanılıb. Baxın. Ev 4 otaqdan ibarətdir. Birinci mərtəbə qonaq otağı ilə qonaq otağı, mətbəx və sanitar qovşağıdan ibarətdir. İkinci mərtəbə isə 3 otaqdan ibarətdir. Girəcəkdə belə bir foye. Bura sanitar qovşağıdır. Mərtəbələr arası betondur. Bura evin mətbəx hissəsidir. Bura isə qonaq otağı. Qalxaq yuxarı mərtəbəyə. Yuxarı belə bir foyedir. Yuxarıda da sanitar qovşağı mövcuddur. Belə bir sanitar qovşağıdır. Kombi xəttləri çəkilib. Bura bir otaq. Bura ikinci otaq. Burada növbəti üçüncü yataq otağıdır. Sənəd xüsusi mülkiyyət çıxarışdır. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.